Vətən qəhrəman övladlarının çiyinlərində yaşayır. Torpağını, elini, obasını canından artıq sevən və bu yolda qurban gedən qəhrəman oğullarımız da heç zaman unudulmur və ürəklərdə yaşayırlar. Almurad, Sadatxan oğlu Sadatov da belə qəhrəman şəhid oğullarımızdandır. O, Nizami erməni ordusuna qarşı son nəfəsinə dək mübarizə apardı. 1993-cü ildə Füzuli rayonu uğrunda gedən döyüşlərdə Almurad düşmənin xeyli sayda canlı qüvvəsini və bir neçə texnikasını məhv edərək qəhrəmancasına şəhid oldu. ...1970-ci il aprelin 26-sında Füzuli rayonunun Qobu Dilağarda kəndində Sadatovlar ailəsində bir oğlan uşağı dünyaya gəldi. Gözlərinin ilk ovu olan bu uşağı bir taliyə qisməti, qiymətli bir tanrı payı bilib, valideynlər sevinəndə heç ağıllarına belə gəlməzdi ki, illər ötəcək, bu övlad təkcə onların deyil, bütün elin obanın sevimlisinə, qəhrəmanına çevriləcək, vətən önündə düşmən cəfər olacaqdı. İlk təhsilini kənd orta məktəbində alan Almurad bütün müəllimlərin, şagirdlərin sevimlisi idi. Orta məktəbi bitirdikdən sonra 1987-ci ildə təmir tikinti idarəsində fəhlə işlədi. 1988-90-cı illərdə Polşa, Çexoslovakiya və Moskvada hərbi xidmətdə oldu. Baş serjant rütbəsində ordu sıralarından tərxis olunan Almurad, Əlbayramlı İnşaat Mühəndisləri Texnikumunun Füzulidəki filialında təhsil almağa başladı. 1992-ci ilin noyabrında təhsilini yarımçıq qoyub, könüllü olaraq cəbhəyə yollandı. İlk döyüş yolu Peykandağ yüksəkliyi uğrundakı döyüşlərdən başlandı. Qacar, Gövşadlı, Oğa, Aşağı Veysəlli, Dördlər, Cəmilli kəndləri, Peykandağ, Üryandağ, Qızılqaya, Koruqlu Təpə əraziləri uğrunda qanlı döyüşlərdə rota komandiri, baş çavuş kimi düşmənin bir neçə zirəhli texnikasını və canlı qüvvəsini məhv etdi. Almurad rəhmətli 1992-ci ilin əvvəllərindən Almurad bizim əsgər olub. Yəni, mən bölük komandir olmuşam. Mənim bölüyümdə döyüşçü kimi bizim əsgər olub. Almurad Üryandağ döyüşlərində 1992-ci ilin noyabr ayında belə xatırlayıram, yadımdadır ki, erməni ordu birləşmələri Üryandağ istiqamətində hücuma keçmişdi, Dilağarda istiqamətində. Ora biz döyüşün qarşısı alınmağında bizə əmr verildi, çıxdıq Üryandağa. Orada Almuradın çox böyük döyüş fəaliyyəti oldu. Çox cəsur, qəhrəman, özün bir cəsur əskər kimi göstərdi. Almurad gözəl döyüşçü idi, gözəl insanıdı, qəhrəman əskər idi. Almuradla bir neçə döyüşlərdə Almuradla iştirak eləmişik. Dördlər kəndi vardı, yanvar ayının 3-ü 4-ünə keçən axşam erməni ordu birləşmələri Dördlər kəndinə hücum keçirmişdilər, hücum əməliyyatı hazırlamışdılar. Orada bizim bir neçə əskərimiz şəhid oldu da, yaralanan da orada. Almurad orada çox böyük döyüş şücaəti göstərdi. Almuraddan 5 dəqiqə, 1 saat, 1 gün danışmaqla qutarılası deyil. Və gəldi sonuncu döyüş. 1993-cü ilin avqust ayının 4-ü 5-inə keçən axşam gecə 1-2 iradələrində Üçtəpə deyilən bir ərazi var idi Füzuli istiqamətində. Füzulinin sol tərəfində yerləşirdi.
Ora komandirin Kambirikin Heydar Piriyevin əmrinə əsasən ora döyüş əməliyyatı hazırlandı. Həmin döyüşdə 5 dənə erməni əskəri orada öldürdük. Öldürdük və meydin gətirdik. O ermənilərin ölümünün hardasa 5-inin də ölümünü təşkil edən Almurad olmuşdu. Və təəssüflər olsun ki, həmin döyüşdə Almurad şəhid oldu. Mən Sadatov Almuradla bir yerdə döyüşmüşük. Və Sadatov Almuradın döyüşdüyü zamanlarda çox böyük bir şücaətlər göstərmişdi. Bizlə bir yerdə döyüşüb, bir yerdə olmuşuq. Bizim bir neçə hücumlərə getmişik. Qızılqaya deyilən bir sahəmiz var, bizim Füzuli rayonunda yerləşir. Aşağı Veçəli kəndinin yaxınlığındadır. Biz onlarla hücuma keçən zaman Sadatov Almurad böyük şücaətlər göstərib orada. Və orada hücumun yekunlaşdığı zaman Sadatov Almurad bir BMP məhv eləmişdi, düşmənin bir BMP-sin. Və sonra Sadatov Almuradın Ülyandağda böyük cəhətləri olub. Orada gözəl döyüşüb, həmişə döyüşdüyü vaxtı hər zaman irəlidə, hər zaman irəli can atıb. 1993-cü illərdə Füzuli rayonunun ərazisində gedən döyüşlərdə rəhmətli Almuradla bir yerdə döyüşlərdə iştirak eləmişik. Rəhmətli Almurad döyüşlərin əksəriyyətində iştirak eləyib. Hətta Füzuli rayonunda gedən döyüşlərin ən qızğın yerlərində, ən o döyüşün qaynar nöqtələrində iştirak eləyib. Almurad 1993-cü ildə gedən döyüşlərin 80-90%-ında iştirak eləyib. Rəhmətli Almurad düşmən tərəfinin texnikalarında vurulmasında şücaətlər göstərib. ...1993-cü il avqustun 6-sında Üçtəpə uğrunda gedən qanlı döyüşlərdə Almurad özünün sonuncu qəhrəmanlıq imzasını qoyub şərəflə şəhid oldu. Bu döyüşdə Almuradın rotası 3 düşmən postunu darmadağın etdi və xeyli miqdarda hərbi sursat ələ keçirildi. Mən Almuradın nə təri ürəkli, ondan sonra o özünün o bir görkəmi vardı. Həqiqətdə Almuradın belə bir görkəmi vardı. Həm kürəkli idi, həm belə baxışında belə qeyri-adilik vardı Almuradda. Almurad döyüşə girəndə fikirləşmirdi. Sabahı belə nəsə fikirləşmirdi, ancaq döyüşə can atırdı. Döyüşə can atırım. O öz elin, obasın səngərdə olanda özünü çox rahat hiss edirdi. Səngərdə olanda o fikirləşmirdi ki, arxada nəsə var. O ancaq döyüşü, o qarşısındakı olan o maniyəni dəf eləmək istəyir. Almurad haqqında danışmaq mənim üçün çətindir, həm də şərəflidir. Çətindir ona görə ki, elə bir gənc yaşlarında şəhid oldu. Şərəflidir ona görə ki, mən fəxr edirəm ki, elə bir döyüş yoldaşım olub, elə bir döyüşçülə bir yerdə döyüşmüşəm. Almurad mənim nəzərimdə çox mərifətli, qanacaqlı, qorxmaz bir döyüşçü kimi qalıbdır. Almuradın döyüş yolu demək olar ki, son şəhidlik gününə qədər mənim gözümün qarşısında olubdu. Demək olar ki, Füzuli rayonunda bütün əməliyyatlarda Almurad iştirak edibdi. Qızılqaya əməliyyatında, Yuxarı Veysəllə əməliyyatında və axırıncı şəhid olduğu Üçtəpə əməliyyatında demək olar ki, həmişə öndə olubdu, həmişə qorxmazlığı ilə, cəsarəti ilə, yoldaşlarının mehribançılığı ilə həmişə onun yadında qalıbdı. Uşaq vaxtında dost olmuşuq. Dost olandan o institutu oxuyurdu.
Oğlan yarım çıx gəldi, evlənib dönmədən. Getdi 92-ci ildə yazıldı orduya, heç kim xəbər olmadan. Ordu formasında evə gəldi, hamısı bildi ki, o könlü gəlib orduya. Bir neçə Qızılqaya döyüşlərində, Cəmilli döyüşündə, Peykanlı döyüşündə, hamısını bir neçə qəhrəmanlıqlar eləmişdi. Cəmilli döyüşündə hətta erməninin tankını vurmuşdu. Bizdən seçilib fəal olduğuna görə bizim onu tağım komandiri seçmişdilər. Həmişə önünə getmək istəyirdi. Heç vaxt istəməzdi ki, onun tağımından kimsə ondan qabağa keçə. Hətta ermənilər də tanıyırdı ki, elə bir tağım komandiri var ki, qabağa gedir spesrotada. Bir neçə dəfə ermənilərin arxası keçəndə çox mina qurub erməninin tankının, texnikasının bir yerdə partlatmağı, hamısını qəhrəmanlıq eləmişdi. Çox seçilirdi, çox döyüşkən oğlanıdı, çox vətənpərvərdi. Axırıncı döyüşündə, yəni şəhid olan vaxtı da uşaqları orada qalmamaq üçün hamını çıxarıb, tək qalıb vuruşmuşdu 3 nəfər ki, şəhid olmuşdu orada. Şəhid olana qədər, yəni çox bir neçə döyüşlərin hamısında qəhrəmanlıq, nə bilim, müsaitlər. Hələ bir Qızılqaya əməliyyatı bir yanımda yadımdadır ki, uzandıq, səngərin qabağına uzanmışdıq, erməni səngərin çox yaxınlaşmışdıq. Deyirdi ki, keçək, bəlkə keçək arxaya qoymayaq qaçalar. Sonra bir neçə 14 uşaq keçirib, götürüb keçdi ermənin arxasına. Həmin vaxtı 14 erməni vurmuşduq. Ermənin iki bir maşının, bir BMP-sin qoyub qaçmışdılar. Amma hamısı onun öz fəalları, özü istəyirdi ki, heylə bərbox, özü heç kim ona komanda verməmişdi ki, sən ermənin arxasına keç. Özü öz tağımını götürüb, yarısın bir neçə uşaq seçir, fəal uşaqları özü qabaqda olmağından keçib. Çox döyüşmüşdü, çox, nətər deyimi, hər şeyi deyməklə qutarmaq olmur. Çox qəhrəmanıdır. Axırıncı döyüş vaxtı, döyüşə gedən günüydü, şəhid olmamışdan bir gün qabaq. Gətdi bu rus pullarını, 143 manatı verdi mənə. Dedi bunu anam gələ evimizə çatdırarsan, verərsən onlara. Bir də o vaxtı rusun pasportuydu da, şəxsiyyət vəsiqəsi idi. Mən də aldım, həmin dövrlərdə elə bir üçün döyüşə gedəndə istər-istəməz adamlarda, məsələn, bizdə o vaxtı ruh var idi, ruh yüksəliyi var idi. Yəni, döyüşə gedəndə necə oldu, nətər oldu. Gəldim, yatmaq da olmurdu həmin vaxtları, uşaqlar döyüşə gedəndə. Bu 143 manatı verdi, bir də pasportu verdi, getdi. Səhərə yaxın idi, çıxdım, yola ki, necə oldu, döyüş necə keçdi. O vaxtı səhərə yaxın keçirdik də döyüşə hücumədə. Döyüş yoldaşlarından bir neçəsi gəldi, döyüş qutarmışdı, gəldilər. Dedilər ki, rəhmətli Almuradı vurdular. Çox cəsur oğlan idi, çox mərd oğlan idi, yəni qorxmaz oğlan idi. Heç vaxtı, o bilirdi ki, gedib orada şəhid olacaq. O yenə getdi, bilə-bilə, yalnızca bilirdi özü. Yəni o, bu pulları mənə verməklə, o pasportu mənə verməklə, bu rus pasportu idi o vaxtda. Verməklə, o bilirdi ki, gedib şəhid olacaq. Yəni qorxmaz idi, yəni kimsə deyə bilər ki, mən gedirəm bu yolda öləcəm, getməzdi. Amma o bilə-bilə özü yenə getdi. Almurad şəhid olduqdan cəmi bir neçə gün sonra Füzulinin digər əraziləri kimi onun dünyaya göz açdığı Qobu Dilağarda kəndi də erməni vandalları tərəfindən işğal edildi. Bir zamanlar Almuradın qətiyyətlə söylədiyi kimi düşmən yalnız onun meydi üzərindən keçərək bu torpaqları ələ keçirə bildi. Qarabağ məsələsi qalxıb, döyüş zət var. Bir günləri məktəbin atdı, gəldi. Gördük ki, vəyinli formada gəlib. Oğul, bu nədir? Dedi, başqa rayonlardan, başqa yerlərdən, şəhərlərdən gənclər gəlib mənim torpağımı müdafiə edir. Mən gedib təhsilimi davam etdirə bilmərəm. Mən də gedirəm döyüşə. İsə getdi döyüşə. Döyüşdə onun yoldaşları da bilir, bütün onu tanıyanlar da, bilənlər də hamısı bilir. Döyüşdə o qəhrəmancasına fəaliyyətləri olub, neçə döyüşlərdə döyüş komandiri olubsa, heç bir vaxtı itki verməyib, həməşə qələbə çalıb. Bütün onu tanıyanlar da hamısı barmağına göstərilirdi. Onun adını, daha doğrusu döyüş vaxtı onun adını qoymuşdu, adı ilə çağırmırdılar. Dağlar qartalı deyirdilər ona. Döyüş yoldaşları onun içindirlər ki, deyir, heç bir vaxt o ailə ilə döyüşə getməyib, promo gedirdi. Nəhayət onun son döyüşündə də elə düz getdiyinə görə də alnının düz burasından dəyib. Dedi, nə qədər erməni gələ, mən bir qolumla erməninin qarşısında duracam.
qoymaram Füzuli rayonu alına. Axırıncı dəfə döyüşə gedəndə, son döyüşündə o gəldi bizə. Biz ailəlikcən heç evdən çıxmırdıq. Getmirdik heç yerə. Oturmuşduq evdə. Deyirdi, razı olmurdu. Gedəndə atası gəldi, bir qumbara gətirdi, qranat gətirdi, verdi atasına. Dedi ki, ata, örgətdi atasındakin, bax bunu belə açırsan, gördünüz ki, mən gələ bilmirəm. Mən özümü sizə çatıra bilməsəm, bax, uşaqları da, bacılarımı da, qardaşımı da, anamı da yığırsan böyrə başa, bax bu qranatı belə çəkirsən, partlayır, ermənin əlinə keçmirsiniz. Bunu bizə belə dedi, biz elə hamımız ağlaşdıq. Dedim, ay bala, buna sözü deyirsən. Dedi, yox da, nə qədər başarsam, gələcəm. Mən deyirəm ki, gələ bilməsəm. Onun elə cürətli ürəyi var idi, onun elə namuslu, qeyrətli hərəkətləri var idi. Almurad boya başa çatdığı, canından əziz sevdiyi və uğrunda canını verdiyi Füzuli rayonunun Qobu Dilağarda kəndində dəfn edildi. Heç kəs onun öldüyünə inanmır və bu olayla barışa bilmirdi. Dostu Amil Həsənov Almuradın ayrılığına dözə bilmədi. Qisas atəşi ilə yanan Amil elə həmin gün silahı götürüb düşmən üzərinə şığıdı, son nəfəsinə dək döyüşdü və qəhrəmancasına şəhid oldu. Almurad ən yaxın dost, ən yaxın insan, gözəl bir, səmimi bir insan idi. O, onun hətta bir yaxın dostu var idi. Mən görmüşdüm o dostlarını, tələbə yoldaşı idi. Almurad şəhid olandan sonra, bu eşidib ki, Almurad şəhid olub, bu o dərdə dözə bilməyib. Almuradın qisasını almaqdan ötəri birbaşa cəbhəyə yollanıb və həmən gündə şəhid olub qayıdıb. Yəni, Almuradın dosta sədaqəti çox böyükdür. Yəni, onun dostlar arasında o qədər böyük hörməti var idi ki, hətta onun şəhid olduğuna heç kim inanmır. Almuradla uşaqlığımız bir keçib. Almuradın mərdliyi, igidliyi həmişə öz içindən gəlib. Almurad çox igid oğlan idi, mərd oğlan idi, dostda sadiq idi. O düşmənlərlə barışa bilməzdi, təbii ki. Almurad şəhidlik zirvəsinə yüksəldi və qəhrəmancasına həlak oldu. İllər, aylar ötdü. Almurad ağatlı oğlanın xoş xatirəsi kimi yaddaşlardan silinmədi. Eldə obada böyük sevgi ilə xatırlandı. 25 iyun 2009-cu il tarixdə Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyevin sərəncamı ilə baş çavuş Almurad Sadatxan oğlu Sadatov ölümündən sonra igidliyə görə medalı ilə təltif edildi. Sadatovların evlərinin qapısı həmişə açıq olur. Bura çox gediş-gəlişli, qonaq qaralıdır. Almurad sevərlər, dostlar, tanışlar, məktəb və cəbhə yoldaşları vaxtaşırı bu mənzildə olar. Olub keçənlərdən söhbət açar, şəhid qəhrəmanın müqəddəs ruhunu yad edirlər. Rəhmətli Almuradla həm yaşıd olmuşuq. Bir yol, bir yerdə çox sərgüzəşlərimiz olub. Rəhmətli çox qeyrətli, vətənsevər, vətənpərvər və həm də çox yaraşıqlı bir oğlan olub, çox bayboy, çox normal qaydada. Çox özünə hörmət edən oğlan olub. Yəni uşaqlığından yəni irəlidə önünə gedən bir oğlan olub. Almurad Füzuli rayonuna gedən bütün döyüşlərdə iştirak edib və qəhrəmanlıqlar göstərib.
Köşbəydə, Qızılqaya döyüşlərində, Uryandağ döyüşlərində, Üçtəpədə, Günəşlidə, Ərgünəşdə gedən bütün müharibələrdə iştirak edib. Və Almurad bu bütün döyüşlərdə qəhrəmanlıq göstərib, erməni ordusuna qarşı ürəklə vuruşub, cəsarətlə vuruşub. Çox igidlilərin göstərib bu döyüşdə. Göstərdiyi illiyə görə dövlətimiz tərəfindən ona igidliyə görə medal ilə təltif edildi Almurad. Ancaq Almurad ən böyük ali rütbə olan insan tərəfindən verilməyən, Allah tərəfindən insana qismət olan şəhidlik zirvəsinə yüksəldi. O şəhidlik zirvəsinə o ərazi bütövlüyümüzün saxlanılması, xalqımızın daha da firavan yaşaması üçün o pilləyə yüksəldi. Özü ürəyinə göstərdiyi şücaətə görə bu pilləyə yüksəldi. Almurad ən son döyüşündə 3 dəfə uğruna gedən müharibədə ermənilərlə qeyri-bərabər müharibədə aldığı güllə yarasından şəhid oldu. Ancaq o müharibədə 93-cü ilin avqust ayında o bir neçə ermənin ölümünə səbəb oldu. Onun atdığı güllələr bir neçə ermənin ölümünə səbəb oldu və bunu Almuraddan sonra gələn gənclər bir növ özlərinə qəhrəmanlıq müzəssəsi kimi Almuradı tanıtdı. Mən şəxsən Almuradın ruhu qarşısında ona tərbiyə verən, onu bu ruhda böyüdən valideynləri qarşısında baş əyirəm. Bir daha Almurada ən yüksək ad, milli qəhrəman adı verilməsini istərdim ki, dövlətim sırasında ona milli qəhrəman adı verilsin. Onun göstərdiyi qəhrəmanlıqlar bunun məndiqinə. Sadat Xan kişi ömrünün ixtiyar çağında qəhrəman şəhid oğlunun yeni bu fidan baladan nəvəsi Almuraddan alır. Deyir ki, ad yiyəsinə oxşar. Bir də onu deyir ki, ot kökü üstə bitər. O kökün ki, rişələri vətənpərvərlikdən, qəhrəmanlıqdan su içib. Qarşımızda isə Qarabağ boyda ağrımız, çözülmək bilməyən dərdimiz var. Bu dərd hələ çox su aparacaq. Azərbaycanın dövləti dövlətçiliyi, Azərbaycanın ərazisinin müdafiəsi, Azərbaycanın konstitusion əsaslarının müdafiəsi hər bir əskərin, hər bir zabitin, hər bir döyüşçünün müqəddəs borcudur. Qisas qiyamətə, torpaqlarımız qarı düşmənə qala bilməz. Zaman o zaman deyil, düşmənə istənilən anda cavab verməyə, torpaqlarımızı işğaldan azad etməyə güclü ordumuz, Almurad kimi qəhrəman oğullarımız var. Vətən sağ olsun. Ya azad ol, ya candan keç, ya candan keç. İki yoldan birini seç, birini seç. Azadlığın şerbetin iç, şerbetin iç. İgid əsker, möhkəm dayan, möhkəm dayan.